Salam, xoş gəlib. Bu saatdan xəbərlər Dağbaşı Xəbər Studiyasından təqdim edirik. Korrupsiya ilə bağlı müraciət edən dövlət qurumlarının adları açıqlandı. Ötən il Bakı korrupsiya yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin aparılan araşdırmalar nəticəsində yol verilmiş qanun pozuntuları aradan qaldırılması və gələcəkdə təkrarlanmaması məqsədilə müxtəlif dövlət qurumları və vəsait şəxslər 118 təqdimat göndərilib, 35 halda vatandaş və ya vəsait şəxslər rəsmi xəbərdarlıq edilib. Davranış xəbər TV xəbər verir ki, bunu Baş Prokurorluğun müavini Baş Prokurorun yanında korrupsiyaya qarşı mübarizə Baş İdarəsinin rəisi Kamran Əliyev 2019-cu il yekunlarına dair keçirilən mətbuat konfransında bildirib. Kamran Əliyev qeyd edib ki, ötən il Baş İdarə, Əmək və Əhali Sosial Müdafiəsi və İqtisadiyyat Nazirlikləri, Dövlət Gömrük Komitəsi və Qida Təhlükəsizliyi Agentliyi arasında qurulmuş səmərəli və işgüzar əməkdaşlıq əlaqələrinin intensivləşdirilib. Bu da öz növbəsində qabaqlayıcı əhəmiyyət malik olmaqla həmin sahələrdə korrupsiya cinayətləri və digər hüquq pozmaları vaxtında aşkar edilməsinə, onların aradan qaldırılmasına, həmin qanun pozuntuları yol verilmiş şəxslərin ifşa edilərək cinayət və inzibati məsuliyyətə cəlb edilməsi ilə bununla da digər şəxslər tərəfindən qanun pozuntuları yol verilməsinin qarşısının alınması böyük töhfə verir. Onun sözlərinə görə 2019-cu il ərzində Baş İdarəyə Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinə daxil olmuş 32, Qida Təhlükəsizliyi Agentliyindən daxil olmuş 25, İqtisadi Nazirliyinə daxil olmuş 21, Dövlət Kömrük Komitəsinə daxil olmuş 7 material arasında araşdırma aparılıb və bir sıra hallarda cinayət işləri başlanılıb.